Salam əziz izləyicilər, salamlayıram sizləri bu gözəl gündə, gözəl gündə qar yağır, yaxşı, adama xoş təsir bağışlar bu qar, hava çox gözəl, təmiz havadır, çoxdan da qar görmürdük, qar da yağdı, yağır, gəzirik, baxdı da. Gözəldir. Qar demək olar ki, yaxşı yağır, yerdə də qalır. Ağappaq gül kimi təmiz qar. Kimsə də məni vurmaq istəyir. Amma vura bilmədi. Mən də vurdum. Sağ olun əziz izləyicilər. Salamat qalın. Videoya baxıb öz rəylərinizi yazarsınız. Yenə deyirəm, çox yaxşı hava. Gözəl təmiz havadır. Qar da yağır. Sağ olun, salamat qalın.